Həyatda heç kim heç nədən sığortalanmayıb. İnsan başına nə vaxt nə gələcəyini bilə bilməz. Daim çalışmaq lazımdır ki, həyatda həmişə yaxşılıq edəsən. Çünki həyatda edilən yaxşılıq heç bir zaman itməz. Bugünkü videomuzda yırtıcı heyvana kömək edən bir insanın həyat hekayəsi haqqında olacaq. Andrey adlı bir adam Rusiyada meşələrin birində meşə bəyi kimi fəaliyyət göstərirdi. O meşəyə yaxın yerdə balaca bir ev tikmişdi və o evdə yoldaşı və oğlu ilə birgə yaşayırdı. Andrey meşə bəyi olaraq ağacları qorumalı olsa da, ancaq onun heyvanlara qarşı sevgisi olduğuna görə o meşədə yaşayan heyvanları da qoruyurdu. Əslində burada ov etmək qanunla qadağan idi. Ancaq ovçuları durdurmaq mümkün değildi. Ovçular burada heyvanları ovlayıb, gecələr onlar üçün tələlər qururdular. Andrey burada olduğu müddətdə bir çox yaralı heyvanı xilas etmişdir. O hər səhər meşəyə gəzintiyə çıxıb, ovçuların gecə qurduğu tələləri zərərsizləşdirirdi. Günlərin bir günü Andrey öz oğlu ilə meşəyə gəzintiyə çıxır. O uzaqdan bir heyvanın zingiltisini eşidir və oğlu ilə birgə həmin əraziyə tərəf gedir. O səsin gəldiyi yerə yaxınlaşanda, halsız və ac vəziyyətdə 3 canavar balası görür. Balalardan 10-15 metr məsafədə isə ana canavar uzanmışdı. Andrey ana canavarın öldüyünü düşünür, ehtiyatla ona yaxınlaşanda onun ovçuların yerləşdirdikləri tələyə düşüb yaralandığını görür. Andrey ilk öncə düşünür ki, ana canavarı xilas etsin və ərazidən uzaqlaşsın. Ancaq o fikirləşir ki, əgər onu xilas edib getsə, canavar halsız və yaralı olduğundan özünə yem tapa bilməyəcək və öləcək. Buna görə də o canavarı qucağına alaraq, balalarını da oğluna verərək onları öz evinə gətirir. Əslində o bu addımı atmaqla böyük bir risk etdiyini bilirdi. Axı yırtıcı heyvanı evinə gətirməsi çox təhlükəli idi. Andrey onları evinə gətirdi. O ehtiyatlı bir şəkildə ana canavarın yarasını sarır və balalarına yem verirdi. 15 gün sonra ana canavar tam sağaldı. Andrey onlara bağlansa da, artıq onların aid olduğu yerə, təbiətə qaytarmalı olduğunu başa düşürdü. O canavarları meşəyə gətirib, onları təbiətə təslim edir. Hadisənin üzərindən 6 ay keçir. Bir gün Andrey və yoldaşı yaxınlıqdakı qəsəbəyə gedirlər. Geri qayıtdıqda uşaqlarının evdə olmadığını görürlər. Ata və ana hər tərəfi axtarmağa başlayırlar. Ancaq oğullarından heç bir iz tapa bilmirlər. Bu hadisədən 2 gün keçəndən sonra onların evinin yanına 6 ay əvvəl yaralarını sağaltdığı ana canavar gəlir. O qəribə hərəkətlər edərək elə bil Andreyə nəsə demək istəyirdi. Canavar elə bil Andreyin onu təqib etməsini istəyirdi. Andrey bunu başa düşdü. Canavar meşəyə doğru getdi. Andrey də onun arxasınca getdi. Təxminən yarım saatlıq bir yolu qət etdikdən sonra onlar bir əraziyə gəldilər. Andrey burada gördüklərinə gözlərinə inana bilmədi. Yerdə ovçuların tələsinə düşən huşsuz vəziyyətdə öz oğlu uzanmışdı. Başında da 3 canavar keşik çəkirdi. Bu canavarlar da ana canavarın balaları idi. Onlar artıq böyümüşdülər. Andrey cəld bir şəkildə oğlunu tələdən xilas etdi və onu evinə gətirdi. Uşaq bir həftə ərzində tam sağaldı. O böyük bir təhlükəni atlatmışdır. Təbii ki, 6 ay əvvəl kömək etdikləri canavarlar sayəsində. Bəlkə də bu canavarın onun həyatını xilas edən Andreyə bir təşəkkürü idi. Yaxşı deyiblər, bir quzu minlərlə qoyun arasında necə gəlib anasını tapırsa, insanın etdiyi yaxşılıq və pisliklər də gec-tez gəlib onu tapır. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.